TikTokda əxlaqsızlığın təbliğinə qarşı keçirilən əməliyyatlarla həbs olunmuş şairə Əskərova İlhamə Elşad qızının cinayət üzrə məhkəmənin ilk baxış icrası keçirilib. Bakı Azadlıqlar Məhkəməsinin hakimi Anar Sadıqovun sədri ilə keçirilən prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Məhkəmədə İlhamə Elşad qızı özünü təqsirli bilməyib. İlhamə Elşad qızı bildirib ki, narkoman deyil. Anam mənə necə tərbiyə verib, elə də böyümüşəm. Mən narkoman deyiləm. Məni böhtan atıblar. Haqqımda təhqir edici sözlər işlədiblər. Qanımı yoxladılar, təmiz çıxdı. Mən kasıb bir insanam. Bu yaşa kimi təmiz yaşamışam. Mənim bəstələdiyim nəğmələri oxuyanlar var. Minlərlə tələbələrin içinə seçilmişəm. Atam böyük riyaziyyatçı olub. Mən evimə qayıtmaq istəyirəm. Televiziyada çıxış etmişəm. Adım da bir kişi ilə hallanmayıb. Sıradan bir insan deyiləm. İlhamə Elşad qızı onu da qeyd edib ki, TikTokda drill sözünün işlətməsi onun günahı kimi dəyərləndirilib. Məni məhz bu ifadəyə görə tutublar. Ağlı başında olan qadınam. Gah dəlixanaya aparırlar, gah da narkoman deyirlər. Düz 5 aydır əzəb çəkirəm. Mənim anamı ağladıblar. Mən elə-belə adam deyiləm. O qədər əsərlər yazmışam. Cəmiyyət üçün işlər görmüşəm. Dəstək olmaq lazımdır mənə. Daha sonra prosesdə onun vəkili vəsadətlə çıxış edib. Müvəkkilinin barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasını istəyib. Lakin vəsadət təmin olunmayıb. Məhkəmənin növbəti prosesi iyunun 11-də davam etdiriləcək. Qeyd edək ki, İlhamə Elşad qızına qarşı Cinayət Məcəlləsinin 234.1-1, yəni satış məqsədi olmadan külli miqdarda qanunsuz narkotik vasitələr və ya psixotrop maddələri saxlama və ya daşıma maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.